3 dənə saldat böyüdürəm. Heçcədə imkanım yoxdur. Çox kasıbam. Bərdə rayonunun Meşəçilik İnstitutu deyilən ərazisində məskunlaşmış Zeynalovlar ailəsinin problemlərini saymaqla bitməz. Ailənin xanımı Elza Zeynalova deyir ki, övladının gələcəyi üçün narahatdır. Övladı əqli qüsurludur və bunun üçün 50 təqaüd ala bilmir. 3 uşağı olan Elza xanım əqli qüsurlu övladına təqaüd verilməsi üçün aidiyyatı qurumlardan köməkliyi istəyir. Bizdə problem odur ki, mən uşağıma görə çox narahatam. Uşağım xəstədir, əqli cəhətdən zəifdir. Uşağımın 10 yaşı var, elə bil ki, 3 dənə oğlum var. Birinin 14 yaşı var, ikinci oğlumun 10 yaşı var, birinin də 5 yaşı var. İkinci oğlum əqli cəhətdən zəifdir. Malicəyə də elə bir malicə eləmişik, uşaq yanıb. Uşaq xəstədir, də hal-hazırda məktəbdə də deyirlər ki, bu uşaq xəstədir, bu il məktəbdən çıxarda da bilərlər. Uşağı elə bir ki, Gəncədə şeydən çıxardıblar, nədir, yoxlamadan çıxardıblar, deyiblər ki, bu il ola bilər ki, bu uşağı məktəbdən çıxardarlar. Mənim uşağım əqli cəhətdən zəifdir. Mən istəyirəm uşağımı pensiyaya çıxardım. Uşağımı neçə dəfə həkimə getmişəm. Həkim mənə deyib ki, sən dəlixanada yatmalısan. Mənim də ürəyim gəlmir uşağımı aparım dəlixanaya. Getmişəm icra hakimiyyətinə. Getdim icra hakimiyyətinə. Orada dedim ki, mənim uşağım xəstədir. Orada mənə dedilər ki, get orada sizi başa salsınlar. Orada xəstəliyə görə nəsə desinlər sizə. Mən də getdim orada o qıraqda oradan danışanlar dedi ki, əgər həkim sənə dəlixana deyibsə, biz heç nə deyə bilmərik. Sən dəlixanada yatmalısan. Bax, o icra hakimiyyətini niyə seçiblər? Əgər mən ürəyimi bir dəfə getdim torpağa görə, dedim torpağım yoxdur, mənə torpaq verin. 2009-cu ilin ayın 12-sində getmişəm ora. Getdim torpağa görə müraciət elədim, mənə heç bir nədir, cavab vermədilər. Gəldik burada indi özümüzə bir torpaq almışıq, o da hələ bilinmir. Bura köçürüləcək, köçürülməyəcək. Özüm yerliyəm, 3 dənə saldat böyüdürəm. Heçcədə imkanım yoxdur, çox kasıbam. Elə bir ki, yoldaşım invalidir. 2009-cu ildə maşın vurub, qıçasını qırıb, invalidir, şikəstdir. Çox ağır işdə işləyə bilmir, bir dəvə işləyir, iki dəvə işləyə bilmir. Elə bir ki, fəhlə adamdır, iş bir dəvə tapır, bir dəvə tapmır. İstəyirəm ki, mənim uşağıma görə, əsas uşağıma görə çox narahatam. Uşağımı istəyirəm ki, nədir, uşağıma köməklik eləsinlər, mənim uşağımı. Nədir, gələcəyin saldatıdır, mən istəyirəm onu pensiyaya çıxardım, bir yerə çıxardım, sabah biz olmayandan sonra uşaq özünü hərləyə bilsin.